qarışıq döyüş növləri Azərbaycan idmançısı dünya çempionu Gözəl Zutovanın çantası Baş Dövlət Yol Polisi İdarəsinin həyətində uğurlanıb. Çantanın içərisində bir miqdar pul, sənədlər və bir qızıl əşyası olub. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi mətbuat xidməti ilə əlaqə saxladıq. Nazirliyin şöbə rəisi polis mayoru Elşad Hacıyev bildirib ki, baş verənlərlə bağlı araşdırma aparılır. Gözəl Zutovaya məxsus əşyaların oğurlanması ilə bağlı iddiaların bütün təfərrüatları Bakı Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsi tərəfindən araşdırılır. Həmin ünvan üzrə kamera görüntüləri yoxlanılır, əşyaların hansı şəraitdə itməsi yaxud oğurlanması ilə bağlı araşdırmalar gedişində məlum olacaq. Bu barədə Zutova ilə əlaqə saxlanılaraq məlumatlandırılıb.